Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Oktay Əliyevle hazırda vida mərasimi keçirilir. Oxu24.com'un vida mərasimində olan əməkdaşının sözlerine göre vida mərasimi yekunlaşıb ve dəfin için cənazə Qurd qabristanlığına aparılıb. Vida mərasimində mərhumun həyat yoldaşı Dilara Əliyevanın halı pisləşib. O, Oktay sənə qurban olum deyərək fəryad edib. Dəfindən görüntüləri təqdim edirik. Allah rəhmət eləsin, ruhu şad olsun, Allah səbir versin.